Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Vətən müharibəsi şəhidi Elməddin Xasayevin xanımı vəfat edib. Sferas xəbər verir ki, bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Şəhid xanımının xəstəlik səbəbi ilə dünyasını dəyişdiyi bildirilir. Qeyd edək ki, şəhid Elməddin Xasayev 1980-ci il fevralın 12-sində Beyləqan rayonunun Mil qəsəbəsində anadan olub. Sentyabrın 27-sində müharibənin birinci saatlarında füzlü döyüşləri zamanı Qaraxanbəyli istiqamətində gedən şiddətli döyüşlər nəticəsində şəhid olub. Uzun müddət nəşi tapıla bilməyib. 31-12-2020-ci tarixində nəşi taplaraq ailəsinə təhvil verilib. Elməddin Xasayev ölümündən sonra vətən uğrunda Füzulinin azad olmasına görə və Şuşanın azad olmasına görə medallarla təltif edilib, iki övladı vətənə əmanət qalıb.